Amma bir dənə vacibatdan deyim sizə, onu dərhal eləməlisən. Biri sənə salam verdi. Salam vermək müstəbcabı vacibdir. Dərhal verməlisən. Dərhal demirəm, belə, yəni o an ver. Bir var 2 saatdan sonra gəlsən, aleykum salam. Olur hərdən məclisdə biri söhbət edir. 2 saatda danışır, bu dayanıb başı fikir gedir başı. Nə deyirdin? Salamda belə deyir. Salam necədir? Dərhal cavab. Biri sənə dünən salam verib, düşün görürsünüz, aleykum salam. Deyin, nə aleykum salam? Ha, o gün salam vermişdi. Yox. Salamın cavabı vacibdir. Bu üsulda bəhsi var, elmi. Bu elmi bir mövzudur. Vaciblər iki qismə bölünür bir mənada. Dərhal vaxtı genişdir. İndi sual, günah elədin tövbə eləmək vacibdir? Vacibdir. Dərhal eləməliyəm yoxsa vaxtı genişdir? Bir dənə bəhsdir bu. Dərhal eləməliyəm yoxsa vaxtı genişdir? Buyururlar ki, vaxtı geniş deyil, dərhal eləməlisən. Gecikdirsə hər halın günah yazılır. Bax, müfəssirlərdən biri bu mövzu ilə bağlı bir yazısı da var. Təsnim kitabında oxudum. Təfsiru Təsnim. Təhrim surəsinin təfsirində oxudum. Ayətullah Cavadinin kitabıdır. O bu mövzunu açıb. Deyir ki, günah elədin, tövbə eləmədin. Elə bir var, bir dəfə günah məhrəmə baxır adam. Bir dəfə bir saat günah məhrəmə baxır. Bir saat baxmağa nə qədər günah var, bir dəfə baxmağa nə qədər günah var. Tövbə gecikdikcə hər an günah gəlir. Maraqlı mövzudur, hə? Biz deyirik, sonra eləyərik, məşəddə eləyərik. Kişi saxlayıb 3 il, 3 ildən sonra məşəddə gedəcək bu. Məşəddə gedib tövbə eləməyəsi. 3 il getdiyə bu. 3 il Allahdan uzaqlaşırsan sən. 50-də başlayaram. 50-yə qədər, Allah sənə kömək olsun. Birinci ömür sənə kim verib? 50-ni dəqiq də deyirsən, Allah sənə. Elə bilir 100% 50 yaşamalıdır. İndi 60 Allah versə daha qurban olduğum verdi də. İndi 50 amma mütləq verməlidir mən. Ömür sənindir ki. Mənim heç nəyim yoxdur bu həyatda. Bizim böyük problemimiz budur ki, biz birinci mənimsəyirik, sonra əlimizdən çıxanda şikayətlənirik. Heç nəyimiz yoxdur, hər an verirlər. Hər saniyə verirlər sən. Bütün saniyələrin onundur. Yaxşı. Baxın, qardaşlar. Bu mövzunu açdım. Bəlkə də birinci dəfə dedim mən çıxışlarımda bu mövzu haqqında. Yəni, tövbə gecikdirməyin. Tövbəni gecikdirməyin. Bəylə indi tövbə eləyin. Dəyərli bacılarım, əziz qardaşlarım. Tövbə gecikməz. Ziyandır. Hər an ruhumuza ziyan gəlir tövbə gecikdikcə. Hər an. Elə o an tövbə elə. O an. Saxlama. Allah da neyir? Allah buyurur ki, bir yerdə buyurur, Yəqəbəli tövbə əni ibadihi ayədir. Mən qəbul edirəm bəndələrimdən tövbəni. Edəyim, qəbul edəyim. Amma ayə də çox maraqlıdır. Yəqbəlu ət-tövbə ən ibadihi. Deyir, mən tövbəni qəbul edirəm bəndələrimdən. Demir, min ibadihi. Deyir, ən ibadihi. Min kəlməsi və ən kəlməsi fərqlidir. Min kəlməsi işlənsəydi, vəzifimiz çətinləşəcəkdir. Nə deməkdir? İzah verəm sənə. Məsələn, birinin sənə 100 manat borcu var. Deyib, asta-asta verəcəm 10 manat. 5 manat gətirir, verir. 10 verdi, 5 verdi, 70 ecən verdi. Görsən, 30 manat qaldı, deyirsən, nədir? Lazım duyğu qalsın. Qəbul elədim səndən. Buna deyirlər, əxəstu minhu. Minhu, min. Qəbul etdim səndən bəs. Daha doğrusu, tam götürsəm, 100-100, nöqtə bə nöqtə, da belə deyim. Hamısını nöqtə qəpiyinə qədər alsam, 1000 kəlməsi işlənir. Amma 100-ün 70-in götürsəm, 30-un bağışlasam, orada ən kəlməsi işlədirlər ərəblər. Yəni, keçdim, 30-u keçdim. Allah deyir, mən sizin tövbə ləvzi belə qəbul edirəm. Necə? Yəqbəli tövbən ən ibədihi. Yəni, günahı elədiniz, tövbə elədiniz, demirəm, tam ev. Bəzi günahlar var, gələ, illərlə oturub göz yaşı dökəsiniz. Yəni, bir dəfə söz əstəğfirullah. Azın qəbul edirəm mən. Çox kimi götürərəm. Əgər desəydi, min kəlməsi işlənsəydi, vəziyyət qəlizləşmişdi, valla. Nə olmuşdu? Biraz çətinləşəcəkdi. Yəni, xırdalığa qədər Allah deyir, geyəcəm, sonra qəbul edəcəm. Amma qurban olduğum neyir? Deyir, keçdim səndən, qəbul etdim səndən. Yəqbəli tövbə əni ibadihi. Mən bəndəmin tövbələrini qəbul edirəm. Əlbəttə burada bir məsələ var. Bəzi günahlar var, ictimaidir. Onun gələk bağışlanması, bərpası biraz zaman çəkir. Elə bir zərbə vurmuşsan dinə ki, elə o bir dənə oturub əstəğfirullahla düzəlməz. Aləmi vurmuşsan bir-birinə.
Onun üçün gələk indi neyləsən? Bərpa eləyəsən. Məsələn, mən oxudum Quranda Tövbə surəsində bir ayı oxudum. Təbuk müharibəsində 3 nəfər getmədi müharibəyə. Görünən bu idi ki, nüfuzlu idilər. Təsir eləyə bilərdilər cəmiyyəti. Adiləşdirə bilərdilər Peyğəmbərə itaətsizliyi. Peyğəmbər Təbukdan qayıdandan sonra dedi ki, ola 3 nəfərlə əlaqə saxlamayın. Kesin əlaqələrimiz. Hətta yaxınları gəldi, Peyğəmbərə yaxınlaşdı. Dedi, biz neyniyək, lap uzaqlaşaq istəyirsən bundan. Heç oturmayayım bunlarla. Uşaqları gəldi, ailəsi gəldi. Dedi, yox, evdə qalın, amma əlaqəni kesin. O vəziyyətə qaldılar ki, heç kis bunlarla əlaqə saxlamırdı Mədinə şəhərində. Bunu ayəsini deyəcəm sizə. Axırda sağa baxdılar heç kis, sola baxdılar heç kis, sıxılırlar. Gördülər ki, yox, alınmır. Ondan sonra dedilər ki, qardaş, gəlin belə ki, hamı bizdən üst çevirir, biz üçümüz qalmışıq da birlikdə. Belə ki, görən bizi Allahdan başqa heç kis bağışlamayacaq. Gəlin bir-birimizdən də ayrılalım. Günahkar günahkarın yanında oturanda günaha cürət edir axı. Fikir versiniz, günaha eləyən gedir özün kimisini tapır. Biraz rahatlaşsın, tək deyiləm. Ha, o da var. Birlikdəyik. Bunlar ayrıldılar. Gəl ayrılalım. Birimizdən. Çəkiləyin bir köşəyə. Allah bizi bağışlayana qədər. Çəkildilər ərisi bir güşəyə. Ayə nazil oldu bunlar haqqında. Və ələ səlav sətilləzini xullifu. O üç nəfər ki var, ya Rasulallah. Üçün də deyir Allah. Hətta izə zaqətə aleyhumul ərd. O günə düşdülər ki, bimə rəhubət, yer bu qədər genişliyindən onlar üçün daraldı. Yer bu qədər genişliyindən onlar üçün daraldı. Yerləri genişdi, amma ruhları daraldı. Hətta izə zaqətə aleyhumul ərd bimə rəhubət və zaqətə aleyhum ənfusuhum, ürəkləri özlərindən təngə gəldi. Özləri özlərindən bezdilər. Və zənnu ən la məlcə min Allah illa iləy. Başa düşdülər ki, bir dənə əlimizdən Allah tuta bilər. Onu başa düşdülər. Əsas budur. Ki, Allah əlindən tuta bilər. Bunu dərk elədilər. Bunu dərk eləyəndən sonra inədi Allah. Allah qəbul edə Allah tövbəsini. Çünki böyük izin. Böyük cinayət eləmişdilər. O istisnadı. Böyük cinayət idi. Peyx Allah vəlisini ehtiramı sındırmışdılar. Və cəmiyyəti də onu adiləşdirirdilər. Allah dedi, qoymaram. Bax, bu vəziyyətə düşdülər, ondan sonra Allah bağışladı. Amma orada maraqlı bir məqam var. Deyir, təbə aleyhim liyatubu. Allah onlara tərəf bir dönüş etdi. Təbə, tövbə ərəb dilində qayıdışa deyirlər. Tövbə yəni qayıdış. Səhv işdən qayıdırsan Allaha. Deyir, sən tövbə eləmək istəsənsə, birinci gəli Allah sənə qayıtsın. Sənə Allah qayıtmasa, üst tutmasa, sən tövbə eləyə bilmərsən ki. Ona görə Allah deyir ki, təbə aleyhim. Allah onlara tərəf qayıdış elədi. Liyatubu. Ki, onlar ona tərəf dönüş edə bilsinlər. İnnəllaha huvəttəvvaburrahim. Allah tövbələri qəbul eləyəndir. Bizim tövbəmiz iki tövbənin arasındadır. Birinci Allah qayıdış edir, sonra biz dönüş edirik. Ondan sonra Allah qəbul edir. Yaxsı. Belə misal deyim, aydınlaşsın. Biri bir nəfərə böyük bir dənə səhv addım atıb, yaxınlaşmaq istəyir, cürət eləyəmir ki, görürsən, qəbul eləyər. O bir şey də başa düşüb ki, utanır, gələmir. Bir dənə şərait yaradır, bir dənə üzünə təbəssüm edir ki, yəni gəlsən, bağışlayaram. O təbəssümü görən kimi deyir, sən Allah bağışla da mənə. Deyir, bağışladım səni. Birinci kimi addım atdı, təbəssüm eləyən. Hər tövbədə Allah sizə təbəssüm eləyir. Bu, müjdə bir xəbər deyim sizə. Hər o tövbə ki, gerirsən əlvəyə, Allah məni bağışla deyən kimi odundan qabaq, Allah bir dənə sənə təbəssüm edib. Rəhmət təbəssümündən söhbət gedir də. Əlini açıb sənə, yerdən qaldırmaq istəyir. Bu nədir? Əgər əl uzadıbsa, bağışlamasa olmaz ki, elə bir biri təbəssüm edir. Sonra bu qayı yaxınlaşıb ona bağışla deyəndir, bağışlamıram. Görək, öz-özünə deyək, bu nə idi, onu elədim, bu nədir? İndi əgər bəşər bunu eləməzsə, Allah eləyər. Əgər tövbə eləyə bilirsinizsə, deməli, qəbul eləmək istəyirdi. Tövbə etirsə, Allah qəbul eləmək istəyir. Bu, Qurandan çıxarışdı ya. Yəni, bizim tövbəmiz iki tövbənin arasında yerləşir. Birinci Allah, sonra sən, sonra Allah. Ona görə imamın bir dənə duası var. Din, niyamukə ibtida. Bütün neymətlər birinci səndəndir. Nə üstursa mənə, birinci səndən üstü söyləyə bilirəm. Səndən qabağa düşə bilmərəm mən.
Her şeyden önce sensin. Her şeyden önce sensin. Sonra ben attım atıram. Bakın kardeşler. Birinci mesele budur. İnsan eğer istiyorsa günahlardan paçlansın. Günahlardan temizlensin. Ve ilahi məhəbbət istəyirsə, günahlarına tövbe eləməli ve günahdan maksimum kaçmalıdır. Bu məhəbbət getiren amildir. Ayet budur. İnnallaha yuhibbut tevvabin vel mutahharin. Allah paçları sevir ve tövbe eləyənləri sevir. Allah paçları sevir ve tövbe eləyənləri sevir. Gördünüz mü?